İsa Yahyanın həbs olunduğunu eşitdikdə Qalileyaya qayıtdı. Nazaretdən çıxıb Zebulun və Naftali bölgəsində Qalileya gölü kənarında yerləşən Kefernahumda məskən saldı. Bu, Yeşaya peyğəmbər vasitəsilə söylənən həmin söz yerinə yetsin deyə baş verdi. Zebulun və Naftali bölgələri, dəniz kənarı yol, Yordan çayının o biri tayı, müxtəlif millətlər yaşayan Qalileya, zülmətdə yaşayan xalq möhtəşəm bir işıq gördü. Ölüm kölgəsi diyarında məskunlaşanların üzərinə nur doğdu. O vaxtdan İsa vəz eləyib belə deməyə başladı. Tövbə edin, çünki səmavi padişahlıq yaxınlaşıb.